Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım. Bizi hazırda Moskvanın Stupno şəhərində Domodedovo havalimanı istiqamətində Rusiya ordusu qüvvələrinin cəmlənməsi müşahidə olunub. Oxu24.com Axaraza istinadən bildirir ki, bununla bağlı Nextlivi Telegram kanalı görüntü paylaşıb. Qeyd edək ki, ötən gün axşam saatlarında Yevgeni Prigojin Rusiya Müdafiə Naziri Sergey Shoigu'nun Rostov'a gələrək Wagner'in qərargahlarına hücum əməliyyatına rəhbərlik etdiyini iddia edib. Onun sözlərinə görə Wagner qərargahlarına indirilən zərbələr nəticəsində yüzlərlə ölən və yaralanan var. Wagner'in gecə saatlarında Rostov'u ələ keçirdiyi, hazırda isə Moskvaya doğru hərəkət etdiyi bildirilir.